Qazi verilişinin sponsoru Dübrar sularıdır. Salam, efirdə Qazi xəbər bültenidir. Bələdçiniz mənəm, vətən müharibəsi iştirakçısı, xüsusi təyinatlı hərbiçi Qazi Nəvai Bayramov. Bu veriliş vətən müharibəsi iştirakçılar üçündür. Saatdaşlarımızın problemləri, onların həlli və digər məsələlər barədə bəhs edəcəyik. Verilişimizə müdaxiləmizdən sonra problemi həll edilən Yusif Qurbanovla başlayırıq. Yadınızdadırsa, bu yaxınlarda yayımladığımız buraxışlarımızın birində Yusif Qurbanovun əlillik problemi barədə danışmışdır. Qısaca olaraq bildirim ki, Yusif 2-ci Ermənistan-Azərbaycan müharibəsində yaralanıb. Müdafiə Nazirliyinin Hərbi Həkim Komissiyasından şəhadətnamə alıb, əlilliklə bağlı müraciət etmişdir. Şəhadətnaməsində həm sülh dövründə, həm də müharibə dövründə xidmətə yararsızdır qərarı verilməsinə baxmayaraq, ona sağlamlıq vəziyyətinin əlillik təyinatına əsas verməməsi qərarı verilmişdir. Yusifin də verilişimizə müraciət etmə səbəbi bu idi. Bizim müdaxiləmizdən sonra Yusif əyani müayinə olunaraq əlilliyi bir daha qiymətləndirildi və bununla da onun problemi həll edilmiş oldu. Bu xəbəri rəsmi qurumdan sonra bir də Yusifin özündən eşitmişik. Əməkdaşımız Aybəniz Məhərrəmova Yusiflə telefon vasitəsilə əlaqə saxlayıb. Salam, hər vaxtınız xeyir. Salam, hər vaxtınız xeyir, hansınız? Necəsiz? Yaxşı olun, siz nədər? Çox sağ olun, mən də həmçinin. Yaxşı olun. Yusif probleminiz həll olundu? Hə, hə, hansınız, həll olun, çox sağ olun, Allah razı olsun. Siz sağ olun. Sizin kollektivinizdən. Çox sağ olun, biz təşəkkür edirik. Neçinci qrup? Təyin olundu, ikinci qrup. Aha, lap yaxşı. İndi haqqında danışdığımız Elnur İstəmovun isə artıq verilişimizdə işıqlandırdığımız ikinci müraciətidir. Birinci dəfə Forma 11 sənədi ilə bağlı problem yaşadığı üçün verilişimizə müraciət edən Elnur bu dəfə əlilliyi ilə bağlı müraciət edib. Elnuru xatırlamadınızsa, gəlin reportaja baxaq. Orada ətraflı məlumat var. Astara rayon səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətindən 2020-ci il sentyabrın 29-undan müharibəyə çağırılan Elnur Rüstəmov ilk dəfə Füzulinin işğal altında olan ərazilərinin azad olunması uğrunda gedən döyüşlərə qatılıb. Oktyabrın 18-də Ermənistan Silahlı Qüvvələrinin açdığı ateş nəticəsində minata mərmisinin dalğa zərbəsinə düşüb və yaralanıb. Kəlbəyin travması, bir də bədən xəsarət aldım. Sağ olsunlar, mənim döyüş yoldaşlarının tibbi yardım göstərərək təzədən döyüşlərə, yəni 3-4 saat üstündən keçəndən sonra, özümə gələndən sonra döyüşlərə yenə davam etdirdim. Dedim, heç nə olmamış kimi davam elədim. İkinci dəfə də mənim xəsarət yaralanmam oldu Qubadlı rayonda. Qubadlı rayonda həmçində elə oldu. Düzdür, 6 saat mənə elə bir ki, ərazidən uzaqlaşdırdılar ki, yaralısan, olmaz. Yenə də heç nə olmamış kimi, yenə döyüşümə davam etdirdim. Yaralandıqdan sonra heç nə olmamış kimi yenidən Şuşa istiqamətində xidmətini davam etdirən Elnur bir müddət sonra elə buradan da tərxis olunub. Hərbi həkim komissiyasına xəstəlik haqqında şəhadətnamə alması üçün müraciət edən zaman isə problem yaşayıb. Ona bildirilib ki, bunun üçün ona hərbi hissə tərəfindən Forma 11 sənədi verilməli idi. Bu sənədi almaqda çətinlik çəkən Elnur verilişimizə müraciət etmişdi. Bizim müdaxiləmizdən sonra Forma 11 sənədi olmadan da o hərbi həkim komissiyasından şəhadətnaməni ala bilib. Belə ki, həkim komissiyası ona sülh dövründə yararsız, müharibə dövründə məhdud yararlıdır qərarı verib. İndi mən əlillik məsələsi ilə bağlı o sənədi, bu sənədini ora göndəriş, bura göndəriş, onu yığıb, onun yığıb günə forma 8, hər birinə sənəd varsa hamısını toplayıb yığmışam. Dedilər, filan sənədi gətirdim. Mən Zərifə Əliyevin yanında, Gözün İnstitutunun yanında, baş vitəkə, ayanadan keçdim, ikinci dəfə komissiyadan çağırdılar, getdim keçdim orada. Burası mənə İndinə səbəbi onunla maraqlı gəlir ki, 22 aprel düz, bugünkü, bu aprel, 22 apreldə düz mən ad günündə intinə göndərdilər. Səbəb nə idi? Səhhətindəki problemlərlə bağlı əziyyət çəkdiyini deyən Elnur ya əlillik təyin olunmasını, ya da ki, sağlamlığına qovuşmaq istədiyini bildirir. Çünki müharibədə yaralanmamışdan öncə usta kimi çalışsa da, hazırda səhhəti ilə bağlı bu işlə məşğul ola bilmir. Bir çox müvafiq qurumlara müraciətlər də edib, lakin bir faydası olmayıb. Mənim səhhətdəki problem, açıqı deyim ki, məndə əsas başlamağına ayaqdır, diz nahiyəsindən zədə almışam, kürəyində idi, bədən xəsarətləri, bir də əsasdan baş
kəllə beyin travması almışam. Özüm də ailəliyəm, 2 evladım var. Açığı deyim ki, 6 aydır uşaqların üzünü görə bilmirəm. 6 aydır Bakıdayam, getmə gəlməyə. 6 aydır uşaqların üzünü görə bilmirəm. Sağlamı geri qaytarsınlar. Mən gedim yana işi gücümə, əlbəttə ki, işi gücümə işləyim. Öz ailəmin yanında pulumu, işimi, gücümü yana əlbəttə ki, ünvanıma qayıdım. Əlbəttə ki, işi gücümə qayıdım. Elnurun problemi ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinə müraciət etdik. Qurum Elnurun problemi ilə bağlı məsələyə aydınlıq gətirdi. Astara rayon sakini Rüstəmov Elnur Eldaroğlu 19-4 ay 2022-ci il tarixində Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyində yəni müayinə edilib. Onun sağlamlıq vəziyyətinin müayinəsi zamanı 50 təyinatına əsas verən əlamətlərin olmadığı müəyyən edilib. Bu səbəbdən də 50 təyinatından imtina edilib. Qeyd edim ki, 50 təyinatı qanunvericiliklə tənzimlənir. 50 dərəcəsi əlilliyin və sağlamlıq imkanları məhdudluğun müəyyən olunması meyarlarına dair əsasnaməyə müvafiq olaraq təyin edilir. Qaldı ki, Elnurun müalicəsi ilə bağlı problemi, bununla bağlı tibbi ərazi bölmələrini idarə etmə birliyi ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, Elnur Rüstəmovun müalicə olunmaq istəyi ilə bağlı müraciəti araşdırılıb. Qazi ilə telefon əlaqəsi yaradılıb. Xəstəlik tarixçəsi izlənilib. Mayın 27-sində akademik Cahangir Məmmədoğlu Abdullayev adına Elmi Tədqiqat Kardiologi İnstitutunda müayinə olunacaq. Həmçinin zəruri olan bütün müayinə, müalicə prosedurları həyata keçiriləcək. Rauf qəhrəmanlı isə müharibə iştirakçısı olmasına baxmayaraq, müharibə veteranı adı ala bilməyib. Səbəbini bir çox yerə müraciət edərək öyrənməyə çalışsa da tapmayıb. Buna görə də verilişimizə müraciət edib. Biz də öhdəliyimizə düşəni edib problemini işıqlandırmışıq. Yardımlı rayonunun Vərgədüz kəndində yaşayan Rauf Qəhrəmanlı 2020-ci ilin iyul ayında elə qeydiyyatda olduğu Yardımlı rayon səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətindən həqiqi hərbi xidmətə yollanıb. Əskərlik dövründən hələ 3 ay keçmişdi ki, 2-ci Ermənistan-Azərbaycan müharibəsi başlayıb və o döyüşlərə qatılıb. Füzulidən Laçına dək torpaqlarımızın azad olunması uğrunda gedən döyüşlərdə iştirak edib. Müharibəni sağ-salamat başa vurduqdan sonra həqiqi hərbi xidmət dövrünü də başa vuraraq tərxis olunub. Bu Cəbrayildə çəkilidir, bu Xocavənddədir, bu da Füzulidədir. Müsahibim döyüşlərdə iştirak etdiyinə görə 2 medala layiq görülüb, lakin ona veteran adı verilməyib. Xocavənd medalıdır, bu da Füzuli medalı ilə cənab prezidentimiz təltif olunmuşam onun tərəfindən. Lakin yəni hərbi biletimə də yazılıb 7-ci səhifəsinə. Yəni döyüş əməliyyatlarında iştirak etməyim haqqında. Döyüş əməliyyatları haqqında iştirak etməyim də yazılıb. Lakin yəni veteranlıqda adım çıxmır. İxtisasım da atıcı olub, atıcı vəzifəsində iştirak etmişəm döyüş istiqamətlərində. Bu da təşəkkür məktubu ilə də yəni təltif edilmişəm. 6 oğul böyütmüşdüm, valla 6-sını da hərbi xidmətə yollamışam. Bu da mənim axırıncı oğlum idi. Ali təhsildə verdim, getdi, o da əsgəri, o da müharibə başladı, o da müharibədə də iştirak eləyibdir. Qarabağ uğrunda döyüşdüyünə görə, əgərsə buna da veteranlıq düşəksə, buna da versinlər. Biz də şəhdən düşək ki, bu da aldı. Ya düşmürsə də yenə desin ki, yoxdur. Bu şəkildaşların hamısı aldı, deyim ona. Bir də mən qalım. Rauf üzləşdiyi bu problemlə bağlı müvafiq yerlərə də müraciət edib, lakin cavab ala bilməyib. Son çıxış yolu kimi verilişimizə müraciət etmək qərarına gəlib. Bəzilərinə yəni deyirlər ki, sanitarsız ona görə verilmir. Bəzilərinə deyilir, yəni ehtiyat tabı orada qalıbsız ona görə verilmir. Yəni amma yəni mənim bütün sənədlərim qaydasındadır. Yəni veteranlıq almaq üçün yəni nə sənəd lazımdırsa, yəni hamısı məndə vardı. Yəni niyə düşmür veteranlıq mənə, mən bilmirəm. Yəni 12.000 nəfər deyirlər qalıb, veriləcək, amma necə veriləcək, nə vaxt veriləcək, yəni tam dəqiq deyən, yəni vaxt deyən yoxdur. Biz də Raufun müsahibəsində səsləndirdiyi necə, nə vaxt, niyə suallarına cavab tapmağa çalışdıq. Təbii ki, bütün bu suallara aidiyyatı qurum olan Müdafiə Nazirliyinə ünvanladıq. Qurumdan bildirildi ki, Raufun müraciəti əsasında onun problemi araşdırılacaq və köməklik göstəriləcək. Rauf, problemin artıq Müdafiə Nazirliyinin nəzarətindədir. Odur ki, səbirli ol. Araşdırıldıqdan sonra sənə məlumat veriləcək. Elvin Əliyev isə Müdafiə Nazirliyinin Hərbi Həkim Komissiyası tərəfindən ona verilən şəhadətnamədən narazıdır. Ona qoyulan diaqnoza görə Elvinin yaralanması Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda yox, hərbi xidmət dövründə alması ilə əlaqələndirilir.
Elvin Əliyev Mayıs oğlu 1992-ci ildə Astara rayonunda doğulub. Uşaqlıqdan həvəsində olduğu hərb sahəsinə 2020-ci ildə daxil ola bilib və ordu sıralarında müddətdən artıq hərbi qulluqçu kimi xidmət etməyə başlayıb. Elə bu zaman çox keçməyib ki, 2-ci Ermənistan-Azərbaycan müharibəsi başlayıb. Füzulinin, Cəbrayılın, Zəngilanın və Hadrutun azad olunması uğrunda gedən döyüşlərdə BMP sürücüsü kimi iştirak edib. Müharibənin ilk günü tankda olan zaman Ermənistan silahlı qüvvələrinin atəşinə tuş gəlib. Müəyyən xəstəxanalarda müalicə alaraq döyüşə geri qayıdıb. Noyabrın 2-sində yenidən yaralanıb. Minata mərmisinin zərbə dalğasına düşən müsahibim müalicə almaq üçün yenidən xəstəxanalara göndərilib. Yaddaşım gedib, halsızam, baş ağrım çox olur. Yəni özümü idarə edə bilmirəm. Travmanla bağlı gözüm bəşiyib, şiş getmir, ayaqlara getmirəm. Əlimdən gəlməyib. Yəni gözümün şişə getmir. Bundan sonra hərbi həkim komissiyası müsahibimə həm sülh dövründə, həm də müharibə dövründə xidmətə yararsızdır qərarı verərək ordu sıralarından tərxis olunması ilə bağlı qərar verib. Əlillik təyinatı ilə bağlı müraciət edən Elvinə 3-cü qrup əlillik təyin olunub. Lakin bir əmması var. Şəhadət tamamda əslində yazılmalı idi ki, bizim Azərbaycan əskərinin müdafiəsi zamanı, döyüşlər zamanı mərmi xəsarəti alıb. Burası sənədin bir tərəfində yazılıb, müharibə vaxtı bir tərəfində yazılıb hərbi xidmət dövrü. Ona görə mən istəyirəm ki, o hərbi xidmət dövrü dəyişilməlidir. Çünki mən əskərliyimi 2012-də qurtarmışam, o vaxtı müharibə olmayıb. Şəhadətnamanın alanda mən bilmirdim ki, o şəhadətnamamda belə bir ifadə yazılıb, yəni hərbi xidmət dövrü. Yəni bilməmişəm, bilsəydim vaxtında üstünə düşərdim. Elvinə bu ilin fevralın 4-dən etibarən əlillik təyin olunub. Müsahibimə təqdim edilən şəhadətnamədə onun yaralanma səbəbinin müharibə dövründə deyil, ümumiyyətlə hərbi xidmət dövrü ilə əlaqələndirildiyindən onun əlilliyi də bu cür qiymətləndirilib. Müsahibimin narazılığı da elə budur. Elvinin anası Ulduz xanım deyir ki, oğlumun xəstəliyi müharibə dövründə yaralanması ilə bağlıdır. Bu yazıya görə heç yerdən heç bir köməklik ala bilmirəm. Bu dəqiqədə gəlmişəm, yəni hər yerə müraciət edirəm, mənə deyirlər ki, o kağız mütləq dəyişməlidir. Gəlmişəm kağızı dəyişdirməyə. Yəni, mənə deyirlər ki, Astardan göndərir, uşağı gətir. Burada onu dəyişərik, papanədə razılıq verdilər. Uşağı komissiyaya saldılar. Yəni, uşaq komissiyadan çıxandan sonra yenə həmən sözü yazdılar. Ona görə mən dəyişilməyini istəyirəm ki, yəni, onların o sözü mane olur. Yəni, uşağıma prezident təqaüdü düşmür. Gəlirəm, Yaşad fonduna müraciət edirəm. Yəni, Yaşad fondu köməklik eləyə bilmir, yəni bu kağıza görə köməklik eləyə bilmir. Mən bu dərmanları, iynələri, yəni malcələr hamısını öz hesabıma edirəm. Bunlar Əliyevlər ailəsinin problemi idi. Bəs nə etməli? Müdafiə Nazirliyinə müraciət etdiyimiz zaman bizə bildirildi ki, artıq Elvinlə əlaqə saxlanılıb. Əgər o hərbi həkim komissiyasının yekun qərarından narazıdırsa, qeydiyyatda olduğu rayon üzrə səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinə yaxınlaşaraq göndəriş aldıqdan sonra Müdafiə Nazirliyinin hərbi həkim komissiyası tərəfindən yenidən şəhadətnamə ala bilər. Elvin Əliyev yenidən hərbi həkim komissiyasına müraciət etdikdən sonra bir daha onun problemi araşdırılacaq. Nəticə bizim üçün də maraqlıdır. Odur ki, Elvinin müraciətini gözləyək. Belə, hər həftənin cümə axşamı yayımlanan qazi verilişində təqdim edəcəklərimiz bugünlük bu qədər. Verilişimizin telefon nömrəsinə həftə içib 5 gün. Saat 12:00-dan 15:00-a dək zəng vuraraq problemlərinizlə bağlı müraciət edə bilərsiniz. Nömrəmiz isə eynidir, dəyişməyib. 055 265 44 33. Salamat qalın.